Hər vaxtınız xeyir. Bugünkü video dəstdə hasil neçə sıfırla bitir? Bu tipli sualları bir yerdə analiz edəcəyik, ana açğından sonra bunun tam məntiqini başa düşəcəyik. Tam məntiqini başa düşəndən sonra həlli yolunu tapacağıq. Həlli yolunu tapandan sonra onu daha praktiki həll qaydasına götürəcəyik və ondan sonra, yəni addım-addım dərk edərək gedilən bu yoldan sonra artıq bu tipli suallar qarşınıza çıxanda heç bir sətinliyi biz olmayacaq, ən azından mən buna ümid edirəm. Amma, eee, mövzuya zəhmə başlamaqdan əvvəl üzr diləsəm bir dəqiqə vaxtınızı alım. Bizim Miq və sertifikasiya hazırlıqdan ibtidai sinif müəllimləri üçün video dəstərlə hazırlıq qruplarımız var. Hər ay başlayır. Noyabrın 5-də yeni qrupumuz başlayıb. Yəni o qrupa hələ də gecikmə ilə qoşula bilərsiniz və ya növbətçi qrupa qoşula bilərsiniz. Bunun üçün siz 077 325 70 77 nömrəsinə WhatsApp-da yazıb ətraflı şəkildə məlumat ala bilərsiz. Şəms xanım sizə ətraflı şəkildə məlumat verəcək. Kiminlə sualı varsa, sualını verib cavabını ala bilər. Mən sadəcə vacib məqamları qeyd eləyim, qalan sualları Şəms xanımə verərsiz. E, deməli, video dərsləri qoşulansa təbii ki, mövzuları izahları falan peşimizdə, yani bunlar öz yerində. Bundan əlavə 4cü sif namazov, İsfəncər Əlliəzov, Hafiz Yaqublu, Talıbov bu 4 kitabın hər bir mövzunun və hər bir testinin dənə-dənə asan, çətin, ay bu təkrarlanır, fərqi yoxdur hər birinin. Yəni təkrar formada sualça yenidirsax, yəni hər bir sualın izahını əldə edirsə, artıq 8000-dən çox test izahıdır, mövzу izahlarından əlavə. Və bundan əlavə istəməyəcəyiniz qədər daha doğrusu istədiyinizdən də çox sınaqlarımız var, hərçənd 2000, 3000 suallıq sınaqlarımız var. Hər həftə də bu sualların sayı artır. Təbii ki, ona birdən-birə sö vermirik. Hissə isə mövzу sınaqları şəklində sorulur. Mövzuları tam bitirəndən sonra qarışıq sınaqlar şəklində və s. verilir və bu sınaqların dəndi hər birinin ətraflı şəkildə izahı var. Və bundan əlavə də gün ərzində aktiv olan WhatsApp qrupumuz olur həmin qrupçun, yəni başlayan dərslərə başlayan qrupçun 24 saatlı məzm 16 saat, yəni 8 saat yatırıq, amma qalan gün ərzində kiminə sual olsa, həmin qrupda sual verir və ətraf şəklə cavabını ala bilər. Vaxtınızı aldım, üzr diləyirəm, keçirəm mövzumuza. Bunu sildim. <laughs> Vəzsam, tam diqqətli biz burada olsun. Hasil nəsə 0-la bitir. Birincisi, bu tip suallar ən çox 3 cür rast gələcəksiniz, ibtidai sinif müəlləyinin səviyyəsində 3 sür. 1. bax bu sualda gördüyünüz kimi müəyyən ədədlər verəcək sizə hasil şəklində deyicək bu hasil necə sıfırla bitir. 1-ci yol budur. Bunun üzərində birinci müzakirəyə başlayaq, sonra 2, 3-ün də deyizəm sizə. 1 budur, 2-ci, 3-cü haqqında əvvəldən məlumat verim ümumi məlumat. Son hissədən soruşa bilər ki, 1-dən, məsələn, 1-dən özümlə ədəd yazanda müəyyən filan ədədə qədər, 48-ə qədər ardıcıl ədədlərin hasili neçə sıfırla bitir? Bu cür sual verə bilər. Və ya yenə deyirəm, 1-dən, ne bilim, 82-yə qədər bu ikisi bir, e, bir qaydadır, yəni. E, 1-dən 217-yə qədər ardıcıllıq natural ədədlə hasilsiz sıfırla bitən. İkinci e, məsələ növü budur. Və birincisi budur, ikincisi budur. Üçüncüsü də qabaqda çıxa bilər. Artıq 1-dən demir, məsələn, deyək ki, sizə 42-dən 217-yə qədər və ya 53-dən 841-ə qədər, məsələn, başa düşürsüz? Bəli, üç cür e, sual, sual tipləri var. E, bunların birincisi ədədlərin müəyyənətləri özü verir, bu formada və bu formada deyik ki, bu hasil hansısa 0-la bitər. İkincisi budur, üçüncüsü budur. Üçünü də tam məntiqini başa düşürsüz, asan yollarını öyrənəcəyik. Ondan sonra bu e, tip suallarla çətinlik biz olmayacaq. İndi başlayaq birinci tipdən. <coughs> Baxın, deyir ki, belə bir hasil verib bizə, deyir ki, bu hasil neçə sıfırla bitir. Birinci Mən soğa yöndə düşünürəm ki, necə 0-la bitdiyini mən necə tapa bilərəm? Ya bunlar bir-birinə vurmalıyam ki, hänganı olar? Axırdə cavabı tapa bilmirəm. Axır necə sıfır var? Ya da bunun bir asan yolu olmalıdı. Oturup düşünürəm, deyirəm ki, məsələn, 5 vur e, 3 necə edir? 15. Nə bilim, 8 vur 9 necə edir? 72. Dəsə ayrı-vəsayətdirəm. 0 ümumiyyətlə nə vaxt yaranır? Yəni hasildən danışanda sıfır nə vaxt yaranır? Yadıma düşür ki, Bir ədədi 10-a vuranda sıfır yanır. Hətta biz öyrənmişdik ki, məsəl üçün 7 vur 10 deyirdik ki, 7-nin yanına bir dənə sıfır yazıram. Əgər 7-ni 2 dənə 10-a vursam, nə olur? 2 dənə sıfır yazıram yəni 7 2 dənə sıfır. 7-ni məsələn 3 dənə 10-a vursam, 3 dənə sıfır yazıram yəni 7 3 dənə sıfır. Düzdür? Bunları biz aşağı səftdən bir itməyə deyirik ki, ədədi 10-a vuranda sıfır alınır. Bunu bir yerdə fikirləşdik, analiz etdik, dedik, aha, nə isə burdan bir şey çıxarda bilərik və gəlin yəni, bir yerdə tapaq bu həlli qaydasını. Burdan nə isə çıxarda bilərik. Bunu bildik ki biz, 100% əmindik ki, bir ədədi 10-a vurduqda sıfır yaranır. Yəni 2-ni 10-a vursaq 2-nin də sıfır olacaq sonunda, 3-nü onla vursaq 3 tən sıfır olacaq sonunda. Deyirəm, yaxşı, bu 10-dakı, burada 10 yoxdur axı bu hasilin içində. Yəni oturub açıq-açıq mənə onu göstərməzsə ki, burada 10 var. Amma mən düşünürəm ki, 10 vuruqlara ayırsam, nə formada yazıla bilər? Yalnız 2 x 5 formasında, yəsa hədə vuruqlara ayırsam 2 x 5 formasında yazıla bilər. Deyirəm, onda bu ədədlərin içində bu ədədləri vuruğa ayıranda məsələn vuruqların içində 2 varsa və ya vuruqların içində 5 varsa fərqi yoxdur bir ədədin içində ola bilər başqa ədədlə ola bilər yəni 2-lərin 5-lərin sayı nəçədirsə o qədər sıfır yana bilər məsələn indi bu suala keçsəm sizə tam aydın olacaq birinci sualı həll edəndən sonra inverte tam aydın olacaq məsələn bax bu misal var 12 vur 3 nə sən burda 12-ni 12-ni mən bax 2 vur 2 vur üç kimi yaza bilərəm. Mən birinci eləm uzun-uzun yaza-yaza göstərərəm. Sonra bunu tam başa düşənlər sözü şifahi daha tez tapsır. Hələ ki uzun gedirəm ki, tam mənli qaydın olsun. Yaza bilərəm 5 * 2 * 3 = 12 edir. Niyə belə ayıran başa düşsək sonda? 13. 13 onsuz da hələ on 13 də, yəni 13-ü vurğu ilə ayıra yani bilmirəm. 1 * 13 yaza bilərəm. 13 yazım boş-boşuna elətdir. 13-ü də yazım bura. Silirəm ki, o çaşıb tezdan yazım. Yəni bunu götürdüm, tezdan bura yazdım. 14-ü mən 2 * 7 kimi yaza bilərəm. Bəli, 2 vur, * 7. Qurulsun. 15-i mən 3 * 5 kimi yaza bilərəm? Yaza bilərəm. Getdi. 16-nı 4 * 2, yəni 2 * 2 * 2 * 2 kimi yaza bilərəm. 2 * 2 = 4 * 2 = 8 * 2 = 16. Yaza bilərsən, razı. O da getdi. 17 sadə vuruqdur. Onsuz da 17-ni hesablayanda da sadədir. Necə var yazdım? 18-i mən 18-i aşağıda yazıram artıq. 18-i 2 vur 3 vur 3 kimi yaza bilərəm ki, 2 vur 3 = 6 vur 3 = 18. Sadə vuruqlara ayırdım da. Bu da getdi. 19 da sadə ədəddir. Boş 19 kimi yazdım. Çox uzun görsən, amma başa düşəsiz görüm uzun göstərirəm, ondan sonra belə uzun getməyəcəksiniz. Bu cür yazandan sonra oturub bunun cavabını axtarmırsınız. Deyirsiz ki, bayaq nə öyrəndik? 2-ni 5-ə vuranda 10 eləyirdi. 2 vur 5 10 eləyir. 2 vur 5 nə şey eləyir? 10. On. Deyirəm 10 da burada görüm Nəticə də 2 ilə 5 var. 2-lər doludur. 5 də var. Amma 2 5 x-i bir yerdə bir-birinə vurulanda 10 eləyir də. Mənə lazım deyil ki, 50 dənə 2 var məsələn də. Neyinirəm olsun də 50 dənə 2. Mənə 2 5 cütlüyü lazımdır. Yəni bu x-i bir-birinə birləşəndə 10 olur. Burada bir dənə 5 olduğu üçün, bir dənə 5 olduğu üçün bu bir dənə 5-lə bir dənə 2 hər hansı ikini birləşdirsən 5 x 2 bax məsələn bunları bir-birinə vursam 10 olacaq. Qalanlar hamısı ikilər var, amma beşim yoxdur ax cütləşdirim. Ona görə bu ikilər boş-boşuna qalıb bir qıraqda. 5 * 2 = 10 eləyir, düzdürmü? Və buna əsasən də təkcə bu, yəni 5 2 cütünün sayına görəndən sonra vuruqları ayırandan sonra, yəni 5 2 cütü neçə dənədir? Yəni 2 5 bir yerdə bir cüt sayılır. Neçə dənədirsə, deməli hasilinin sonu o qədər sıfırla bitir. Bunun cavabı olacaq B bəndi. Məntiqi də bir adı tam dəqiq başa düşür. Çünki burdakı bax bu ədədlər var, tak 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 bax bunları hamısını bir-birinə vur. O bunun cavabını götür, bax bu tərəfdekilər, hamısını bir-birinə vur, bax bu tərəfdekiləri vur hamısını bir-birinə. Bunların sonu 0-la bitməyə də bilmə, 2-nə, 1-nə, 3-nə, 6-nə nəsə bitə bilər, amma 0-la bitməyəcək. Bunların hamısının cavabı hər nədirsə 0-la bitməyəcəksə, o onların cavabını bu 5 vur 2-yə, yəni 10-a vuran da, bunu hamısı vurmaq lazımdır axır. 10-a vuran da axirə yani, də yani, bir dənə 0 artılacaq, yəni nəsə büyükə bir ədəd alınacaq, sonunda bir dənə 0. Yəni sonu 1 0-la bitəcək. Tam məntiqini başa düşün. İkincidə də bir eyni məntiqdən uzundur baxcıyam ki, tam aydın olsun sizə. Baxın, ikinci ədəddə də yenə də verib bizə, bunu daha sürətli baxa biləcəksiz sonra. 12 12-ni sadə vuruqlara ayırıram. 2 vur, * 2 * 3, düzdürmü? 14-ü bəndirəm ki, a bu cütdə, üçtədə, burada 2 * 7 var, vurulsun. 25-i 5 vur, * 5 kimi yaza bilərəm. 5 vur, * 5 vurulsun. 15-i bura 3 * 5 kimi yaza bilərəm. 16-nı bura 4-ün 2-i kimi yaza bilərəm. 1 2 3 4 4-dən 2-nin bir-birinə vurandığı 16 edir. Vurulusuna 13-ə necə var yazdım bura. Yenidə baxıram. 2-lərim var, 5-lərim var, amma eyni sayda olmalıdı. İstəsəniz daha tez olsun istədiyə baxa bilərsiniz ki, hansını sayı daha azdır, onlara baxın. Baxıram, 2-ləri çox görəm, 5-ləri az görəm. Bax, 1 dənə 5, 2 dənə 5, 3 dənə 5. Başqa yerdə 5 görürsüz, görmürsüz. İndi bu 5-ləri 2-lərlə cütləşdirməliyəm ki, 2-lər sadəcə ola bilər. Ona görə azə baxdım ki, hansının sayı azdırsa, 2-lərlə 5-lərdən hansının sayı azdırsa, deməli o qədər cütlük yarada bilərəm də mən. Ancaq o qədər cütlük yar, yəni azlar qədər. Yəni 3 nə 5-in varsa, bu qalan 2-min içindən 3-ün 2-ni götürəcəm vəsalam. Yəni bax bu 5-ləm, bu 2 məsələn, fərqi yoxdur. Bax 5 * 2 = 10. Bu 5-ləm, bu 2 məsələn, 5 * 2 = 10. Bu 5-ləm də bu 2 məsələn, 5 * 2 = 10. Bu ikilər üçə 5 ilə cütləşmir deyə 10 yaratmır. Yəni burada 3 dənə 10 yarandır. Ya yəni, bu 5 2 cütlərindən əlavə. Mütləq də bir-birinə vuranda son sıfırla bitmir, amma ona axırda bu 3 dənə 5 * 2-yə, yəni 3 dənə 10-a, yəni cavab məsələn 3 alınsın. 3 dənə 10-a vuranda onun cavabı 3 dənə 0-dır. Sonra 3, yəni bu ədəd hər halda onun son sıfırla bitməyəcəkdir. 3 dənə 10-a vuranda həmin ədədin cavabı sonuna 3 dənə sıfır artıracaqdır. Yəni cavab olacaq D bəndi. Yaxşımı? İndi keçək, bunu daha bir sürətli şəkildə düşünməyə çalışaq. Artıq tam məntiqi başa düşdünüz bu sual tipində. Daha sürətlə fikirləşək. Daha sürətlə necə fikirləşirəm? Bunun tam məntiğini başa düşəndən sonra təbii ki hər dəfə belə uzun uzadı gedirəm mən. Bu da çox uzun deyil, amma ki sürətlənirəm də gedə-gedə. Deməli, bunu başa düşəndən sonra daha sürətli belə gedirəm. Artıq mən 5-ə bölünmə, 2-yə bölünmə məlumatını bir də 5-ə bölən ədədlər nədir? Sonu 5 və ya 0-la bitirsə bu ədədlər 5-ə bölünür onu 0 2 4 6 8 və bilisiniz bu ədədlər cüt ədəddir. Cüt ədədlər də 2-yə bölünür. Yəni onun içində 100% 2 vuruğu var. Yani, cüt ədədlərin hamısı 2-yə bölünür axı. Özü 2 vuruğu bir dənə yox ola bilər, 2-nə iki də 2 var. Məsələn 12-də bayaq gördünüz 2-nə 2 iki var. Başqa üçsu yəni bir dənə cüt ədəddə vacib birinə 2 vuruğu var içində demək deyil axı. 2, 3 dənə də, də ola bilər. İndi mən sürətli şəkildə baxanda basıram 35-i beynimdə, artıq beynimdə canlandıram, 3 saniyə göstərmə. 35-i beynimdə canlandırdım. Mənim beynimdə də 5 x 7. A bu içində 25 a ah, 25 iki dənə beşdir. B-də canlandırıram ki, bunun iki dənə beşi var. Ancaq bunlara baxıram da, bir-birinə hamsına baxmıram. 15-ə e baxıram ki, 15 nədir? 3 x 5 deməydi. Burda da bir dənə beş var, bax bir dənə beş. Bu beşlə tevrəyə alım. Artı 1 2 3 4 dənə beş var. Başqa beşə bölən ədəd var burada? Yox, bax. Sonu 5-lə nəqtəni bir dənə bu üçüdür. Onlara da baxdım. 0-la nəqtəni də yoxdur. 0.5 nəqtəni də 5-ə bölən axı. Deyirəm ki, 4 dənə beş var. Cütdən sayısı onsuz da çoxdur. Oğur hərdəbənuzu atmır. Baxın, görünür doğrudan çoxdur ya yox. Niyə mən baxanda gördüm sürətli şəkildə, süzdə baxanda gördüm. Məsələn, mən 16 4 dənə de 5 deyil də, hələ 16-nın içində 4 dənə 2 var. Çünki 16-nı mən 2 * 2 * 2 * 2 şəklində yazaram. 24-ün içində 2 dənə 2 var. Hətta 3 dənə. Və əlavələşəndə 1 2 3 * 3. Həki vur 2 vur 2 8-ə 3-ə vurduqda 24 verir. Yəni bu sürətli şəkildə fikirləşəndə artıq arxına baxmıram. Görürəm ki, mən 4 dənə 5 görmüşdüm. O 4-dən də çox artıq 2-lərim var. O çoxu mənə lazım deyil. Çünki bu 4-lə 5-in cütləşdirəcəyi, cütləşəcəyi qədər 2-i olsa mənim 5-imdir. Yəni ondan artıq lazım deyil. Çünki mənim 4 dənə 5-im var. Bu 4 dənə 5-i 4 dənə 2 lazımdır ki, mənə birləşdirim. Yəni 5 * 2, 5 * 2, 5 * 2. Bu obrisi artıq 2-ləri nə edirəm? O 2-lər üzü 5 yoxdur axı, vurum onun yaransın. Ona görə burdan görürəm ki, 4-də 5 var. Deməli hası nə isə 0-la bitər. 4 dənə də 2 var. Yəni 5 * 2-lər 10 edir. 4 dənə 10 unda cavabı olacaq E bəndi. Bunla da işimiz bitdi. Ümid edirəm ki, başa düşdünüz. Keçək digər şəkllə. Baxaq. Ona oxşar sualla həll də davam edir. Tam aydın olsun sizə. Deməli, yenə də hasilin neçə sıfırla bitər? Belə bir hasil verilib bizə. Gəl birinci 5-lərə baxıram. 125. Qo yazım gəldim. Siz amma sürətlə fikirləşə bilərsiniz. Mən burada prosto yazım ki, sizə rahat göstərə bilim. 28-i belə də fikirləşirəm ki, 28 2 * 2 * 7-dir. Üzdümü? Getdi iş indi azca. 12 2 vur 2 vur 3-dür. 2 vur 3'dü. 2 vur 3-dür. 125 3 dənə 5-i bir-birinə vurduqda 125 olur. 5 vur 5 vur 5. 45 5 vur 9-dur. 5 vur 3 vur 3 də yaza bilərəm amma yaxşı yazdım. Sadə vurğulara ayıranda bu 3-lər onsuz məlum. Mən əsas 2 dənə 5-i orada görüm. O lazımdır mənə. Deməli bunu da yazdım. 13 sadə ədəd də elə boş 13 yazıram. 21 3 vur 7dir. Yə yəni, bunu əslində vuruqlara ayırma sözü olar. Çünki bu üsiyyətlər sizi lazım deyil, amma sadəcə ayıram siz görəsiz. 8 3 dənə 2dir. 1 2 3 3 dənə 2ni bir-birinə vuranda 2 bir vur 2 4 vur 2 8 eləyir. 16 ümumiyyətlə 4 dənə 2dir. 2 vur 2 4 vur 2 8 vur 2 16. 2-lərdən boğuq əsas 5 də lazım olacaq bizə. 75 də ki 3 vur 5 beş vur 5dir. Çünki 5 vur 5 25 edir, üstə vuranda 75 edir. Səhv da olduqları buyur bucır ayırın. Latuzda uzun gəlir. Əslində ikisi səhv eləmir. 2-lər üç sayına baxmıram. Çünki 2-lər gör nə qədər? 2-lər dol deyə burada. 5-dən sayına baxcıyam. Baxıram burada 5 görmürəm. Burada 5 var. 1 dənə, 2 dənə, 3 dənə, 4 dənə. Başqa 5 görürəm? Hələ ki burada yoxdur. Bunlara baxıram. Yoxdur. 2 dənə də burada var. 1 2. Nəçi oldu? 1 2 3 4 5 6-nə 5-im var. Yenə də baxım görüm 6 dənə 2-im var. Baxanda görsən, bu 2-lər isə 3 dənə burda, 4 dənə burda, 2 dənə burda. Yəni artıq 9 dənə gördüm. Elə yani burda da var. Yəni ən azından 1 2 3 4 5, 6 dənə 5-imi cütləşdirməyəcəm. 6 dənə 2-im var. Hə, hə, düzsən. Deməli 6 dənə 10 yaranır. 6 dənə 10-u da vuranda belə vur 10, vur 10, vur 10. Nəs 6 dənə 6-nə 0 olacaq ədədin sonunda. Yəni bunu da cavab olacaq. C bərabərdir eşdir 488-ə. Gə indi ötüb sual. Hasil necə 0-la bitir? 100-də saxlayıb siz də fikirləşin. Artıq öyrənmişsiz yəqin ki. Yenidən göstərərəm uzun uzadık siz rahat görə biləsiniz. 12 ya 12-ni ayırıram. 2 * 2 * 3 kimi getdi. Vur 5-i yazdım elə vur 5, getdi. Vur, vur 125-i yazsın. Vur 5, vur 5, vur 5. Bax bu 3 dənə 5 də 125. Sətk gəl mənə. Bir də telefon səsi salım. Deməli, bunda yazdım. 45 nədir? 5 vur 9 deməkdir də. 5 vur 9-u yazdım. Sağda ola dairəm. 5 vur 9. 5 vur 10 15 vur 3, 45. 25 nədir? 5 vur 5. 5 vur 5, 5, 5. 21 3 vur 7-dir. Yəni mənə lazım olmayadı, lakin yenə də yazıram. Vurulsun. 8 də ki 3 dənə 2-dir. 1 2 3. 2 vur 2 4 vur 2 8. 5 dənə sənin yanında baxım neçə dənə ne? 5 var? 1 dənə. Burada yoxdur ki. 2-ci, 3-cü 4-cü, 5-ci, 6-cı, 7-ci. 7-də 5 var. Başqa 5 var, yox. Yazıram var. Özümcün, var. Bakın, bekim, Bak, bir, bura. 7 dənə 5 var. Özüm üçün yaddımdan çıxmasın. 7-də 5 var. 2-lərin sonu hər ədədmə qarşı baxın. Bəkim 2-lərin sayı azdır. Bax 1 2 Baxırıq bura. 3 4 5 dənəki var. Bax görəsən 7-də 5im olsun da, düşünmürəm. 7-dən 0 yağanacaq. Yox. Belə tip suallarda bir-bir baxmaq məhsul 5-dən də sayına, 2-lərin də sayına. Bəli, elə tip suallar var ki, cüt ədədlərin sayına baxmırıq, onu da tam məntiqini başa salacağam, onda görəcəksiniz. O bu, bu tip suallarda deyil. Bu tip suallarda əgər hasil özü verilibsə, falan vur, falan vur, falan vur, falan bir dan 20 rahatlıyıım. Hə. Onda 100% 5-lərin də sayına baxın, vuruqları içində 2-ləri də sayın. 20 rahatlıyıram, səsə gəlsə üzr istəyirəm. Hə, salam. İndi mən ben gördüm mənim 7 dənə 5-im var. Olsun amma mənim 5-in 2-im var axı. Ah. Yəni bu 7 dənə 5-imin 5-ini aparıb 5-inə 2 ilə cütləşdirə bilərəm də. Yəni olsun 7 dənə 5-im var. Yəni burada 5 dənə 10 yaranır. Yəni sonu 5 sıfırla bitəcək. Başa düşdünüz? Yəni göstərəm də sizə. Bax 1 2 3 4 5 6 7-nə 5-im ola bilər. Amma mənim 5-im də 2-im var da. Yəni 5 vuru ki 10, 5 vuru ki 10, 5 vuru ki 10, 5 vuru ki 10, 5 vuru ki 10. Bu 5 dənəni. Hər hansı bir 2 vurğu yaxdıq, e, yoxda vurum o da 10-a çevrilsin. Deməli ona görəsə onu 5 sıfırla bitəcək. Bu da olacaq E bəndi. Bunu siləyək, keçək digər suala. Bu sonuncu e, tip, e, bu, bu tip üzdə sonuncu sualdır. 5 artıq. Mən ümid edirəm ki, tam diqqət e, diqqətlisiz. İndi ikinci tipə keçəcəyik bunu həll eləyəndən sonra. Deməli yenə də eyni formada 12-yə baxırsınız ki, də iki var burda. 5 öz yerində 45 də ki, bilirsiniz 5 vur 9 artıq sözlə öyrəştdiniz. 25 də ki, 5 vur 5 deməkdir. 21 3 vur 7 deməkdir. Yəni bunu ayırma sözdə olar. 27 3 dən 3 deməkdir. Və bunu da ayırma sözdə olar. Çünki mənə 2-lər, 5-lər lazımdır. Bunu boş indi yətdi yazırdım olardı. 75 də ki, 3 vur 5 vur 5 deməkdir. 3 vur 5 15, 15 də 5-ə vuranda elə 75. 5-dən sayına baxıram, 1 dənə 5, 2 dənə 5, 3 dənə 5, 4 dənə 5. Burda 5 var, yox. 2 dənə də burda. 5 dənə 5, 6 dənə 5. 6 dənə 5-im var. 2-ləriniz dənədir? 1 dənə, 2 dənə. Başqa 2 görürsüz? Yoxdur isə, görmürəm. Bəli, 6 dənə 5-im olar, amma 2 iki dənə 2-im var. Yəni mən 2 dənə 2-imi 2 dənə 5-lə müxtəşdirə bilərəm. Nə olsun, 6 dənədir. O 4 dənəsi gedir şimdada. O 4 dənə qalan 4 dənə 5-dən 10 yaranır. Deməli 2 dənə, 2 minlə 2 dənə 5-imizi müxtəşdirə bilərəm. Ona görə də burada 2 dənə 2 * 5, yəni 2 dənə 10 yaranır. 2 dənə 10-dakı e 2 dənə 0 əmələ e gətirir. Yəni hasil isə 0-la bitir. 2 dənə 0-la 489-un cavabı da olur B bənd. Hə. Bu tiplərlə artıq mənəcə tam başa düşdünüz. Qalan misal da həll edək. Keçək indi ikinci tiplər. İkinci tiplərin suallarını özüm yazıram burada. E burada yoxdur. <coughs> Məsələn, suzə sual verilir ki, birdən birdən ee 73-ə qədər, 73-ə qədər, 73-lə daxil olmaqla da 73-ə qədər ardıcıl natural ədədləri dayatmaqdır, deyirəm. Ardıcıl natural ədədlərin hasili necə 0-la bitər? Düzdən bu tip sual soruşulanda birinci məntiqini başa düşməyə çalışaq. Ondan sonra onun praktisini ona mən sizə göstərəcəm tip sual verir bizə. 11250 e, hasan yoluna hələm. Birinci başa düşməyə çalışsam 1-dən 73-ə qədər e nə deməkdir? Bu deməkdir de. ki, 1 vur 2 vur 3 vur 4 vur 5 vur 6 vur 7 vur 8 vur 9 vur 10 vur 11 ta atata gedir, vur sonda 73-ə qədər. E Demə, mən bunu necə tapa bilərəm yolunu? Bunları iz tapa bilərsən yolunu. Biz də bayaq nə demişdik? 2 vur 5 10 yaradır da. Yəni 2-lər cütlə peşlər cüt lazımdı bizə. Görünürsün də 2 var, onun içində 5 var. 2-lərin sayını ümumiyyətlə axtarmayacağıq, çünki 2-lərin sayı sonsuz da çoxdur. Baxanda görürəm də, amma 2 4. Arzu gəldə axı. Çünki hər bir dənədən bir onsu 2 gəlir. Yəni 2-yə bölünən ədəd gəlir. Hələm onun içində 2-nin 2 olur. Məsələn 4-ün içində 2 * 2 var. 8-in içində 3 * 2 var. Yəni 2-lərim çoxdur. Bir dənədən bir onsu 2-lər gəlir. 5-lərim az olacaq. Ona görə də mən həmişə bu tip sualdan 1-dən falan a qədər deyəndə ancaq 5-ə 5 vuruqların sayını axtarmağa çalışsam, 5 vuruqları. Dü 2-lərim onsu çoxdur. 5-lərim azdır, məsələn də. Məsələn edirəm. 8-dən 5 çıxsa isə buradan 100% məsələn deyirəm 17-nə 2 çıx Olur, 8 ilə 5-ə oğul 8 ilə 2 götürəcəm. Yə yani bunlar say heç mənə lazım olmayacaq. Çox olduqları üçün ha. Ona görə mən 5 vurğuların sayını tapmağa çalışıram. Yəni bunlardan 5 vurğu nə işə dənəmdim. Bunun üçün də ağlıma gəlir ki, birdən 73-ə kimi deməyib, 73-ə kimi. Hər 5 dənədən bir 5-ə e böləndə gəlir axı. Bax 1 2 3 4 5 sonra 1 6 7 8 9 10. Yəni 5 dənədirsən sonra 10 gəlir. Sonra 5 dənə getsəm 15 gəlir. 5 10 15 20 25 Bunlar 5-ə bölünən ədədlər. Deməli hər 5-dən bir, hər 5 tənədən bir 5-ə bölünən ədəd gəlir. Bunun çox asan yolu var. Asan yol deyəcəm sizə. Hələ mantiqinə gedirəm ki, ömrülik yadınızda qalsın. Əzbərləməyəsiniz. Deməli hər 5 tənədən bir 5-ə bölünən ədəd gəlirsə, deyirəm onda 73-ün içində gömrücün nə beşə bölünən ədəd var? 73-ü bölürəm 5-ə. 73-ün içində 5 olur 14-nə. Qalığı lazım deyil mənə. 14-nə deyirəm, hə, 14 dənə 5-ə bölünən ədəd var. Siz deməli 14 dənə 5 vurulur. Birdən ağlıma gəlir ki, birdən ağlıma gəlir ki, yoxdur, e, bir dəqiqə danərası. E, Bəli, 14 dənəsi var, nağd, burada düzdürsən. Amma elə ədəd var ki, məsələn 73ə kim gələndə burada 25 də gələcək. Arada 10, 11, 12, 25-ə qərib sıxandır. 25-in içində 2 ilə 5 var axı. Ha, deməli əslində bax bunlar necə gəlir? Bax 1 birinci gəlir 5. 1 x 5. Sonra 2 x 5, 10 gəlir. Gölsə, sonra nə gəlir? 3 x 5, 15 gələcək. Düzdür? Sonra 4 x 5. Yəni 20 gələcək. 5*5, yəni 25 gələcək. Əslində belə gedir də, 5*5 artır də ədədlər. Mən baxıram ki, deməli 14 dənə 5-ə bölünən ədədi var, 14 dənə 5-ə bölünən ədəd var. var. 70-ə kimi gələndə də ta belə ocu 6*5, 7*5, 8*5. Əbu bunların cəmi 40 da, 40 demək istəyirəm. 9*5 ta, 14*5-ə kimi də 70. 14 dənə 5-ə bölünən ədədi var axı deyir mənə. Amma bunların içində elə də, də bak, içində 2 dənə 5 var. Bax məsəl üçün 5*5 Və burada 10 * 5 gəlsə, 10 * 5, 10 * 5, 2 * 5 * 5 deməydi axı, burada bakılan 5 olacaq. 2 * 5 * 5 deməyidi. E Deməli deyirəm ki, a, elə ədədlər var ki, bunun içində, bunun içində 2 dənə 5 var. Deyirəm, hə, onda bu 14 dənə 5-ə bölün ədədlərin içində də 5 dənədən 1, 2 dənə 5 olur. Bax, 1, 2, 3, 4, 5. 5 dənədən 1 artıq 5-ə bölünənlərin içində deyirəm, ha. Hə, Normalda bu arzu natıq dəninin içində 5 dənədən bir bir dənə 5-ə bölən ədəd gəlir. İndi 5-ə bölən ədədlərin arasında 5 dənədən bir 2 dənə 5 vurğu olan ədəd gəlir. 5 dənədən bir. Ona görə bu 14-ü də 5-ə bölürəm. Cavab olur 2. 2 vur 5 10 eləyir. Qalıq isə cavab fikir vermirik. Deməli 14 dənə və 2 dənə. Yəni 14 dənə 5 var və içində 5 var. Yəni ümumilikdə 14-nə 5-ə e bölən ədəd var, amma onların içində ikisinin, ikinin 2 dənə 5-i var. Yəni bax 25-in və 50-nin göstərdim də sizə 25 ədədinin 2 dənə 5-i var və 50-nin, 50-də də çünki 2 vur 5 vur 5-də 2 dənə 5 var. Çünki 2 * 5 = 10 * 5 = 50. Yə bu məcəllə içində 2 dənə 5 var deyə o 2 dənə 5-i də ayrıca sayıram. 14 + 2 = 16. Və burdan düşünürəm ki, bunun cavabını mən belə tapa bilərəm. Çox uzun, çox dəliz gələ bilər kimlərəsə. Bu bunun məntiqidir, məntiqi tutmaq üçün bu həlli yol hardansır. Amma bu daha praktiki və yadda qalan olsun deyə, hər adam riyaziyi tam dərk etməyə çalışmır. Bunun asan yolunu indi mən sizə deyirəm. Çox asandır. Məntiqini dedim, amma həlli çox asandır. Bir də bunları silim. Artıq belə suallar siz görəndə gözünüzü qorxuzmadan, gözünüzü qorxuzmadan Məsəl üçün 1-dən 70-ə qədər nat arzu naturaldan hasil neçə sıfırla bitirirsə o zaman 1-dən 70-ə qədər deməyiblər. Əmin o 70-ü götürürsən, sadəcə olaq 5-ə bölsən, beynini yormursan, ancaq 5-ə. Mən sadəcə niyə 5-ə böldüyünüzü baş saldım, məntiqinə ki, niyə 2-yə bölmədim, orasından baş saldım, 2-lərin sayı çox olur, 5-ə niyə böldüm, sonra tezdən niyə 5-ə böldün və sairə və sairə. Deməli, məntiqini belə məntiqini başa düşdürür. Amma praktiki ol deyirəm. 1-dən 70-ə qədərdir. Yəni 73-ü bölürsüz 5-ə, cavab olur 14. Qalğazadə fikir vermirsiniz. Sonra alınan cavab əgər 5-dən böyüdürsə, yəni 5-ə bölünürsə, tam bölünsə demir, amma yəni 5-ə bölünsə, 5-dən böyüdürsə, onu 1-də 5-ə bölsən, 14-ü 5-ə bölsən cavab olur 2. 2 x 5 dəyilir 10, qalıq qaldır, mənə lazımdır. Artıq aldığın cavab 5-dən böyük deyilsə, yəni 5-ə bölmürsə, e, sualın cavabı orada bitir. Sonra baxırsan, bu aldığın cavablar 14 və 2-dir. Bunları toplayırsan, cavab olur 16. Deməli, 1-dən 70-sə qədər ardıcıl natural ədədlərin hasilinin sonu 16 sıfırla bitir. Gəl bir dənə də sual göstərəcəyəm üstətdə. Yəni bu e, şəkli tez açın. 2. Bir dənə də sual deyim sizə. Məsələn, 1-dən 224-ə qədər ardıcıl natural ədədlərin sonu neçə sıfırla bitir? Heç nə, praktiki olmur bu. Götürsən bu 224-ü Qədər isə 5. E. 224-ün içində 5 olur 44 dənə. 5 vur 44 nə sədir? 220 eləyir, qalıq 4 kalır. Lazım dəyir, qalır. Lazım deyil mənə qalıqdır. Aldığım cavab 5-dən böyük olduğu üçün bu 44 5-ə bölünür. Bir dənə də bölürəm 5-ə. E. 44-ün içində 5 8 dənə qalıq gələn yani 4 kalır, qalır. Qalıq mənə lazım deyil. Amma bu 8 də 5-dən böyükdür. Deməli də bir dənə də böləcəm. 8 böl 5 cavab verir 1, qalıq 3 qalır. Qalıq mənə lazımdır. 1 artıq 5-dən kiçikdir, bölə bilmirəm. Yəni nə qədər ki 1-dən flana qədər ədəd demirlər. O ədədi götürüb 5-ə bölürsüz. Alınan cavab, natamam qismət, qalıq bizə lazım deyil. Əgər yenidən 5-ə bölünürsə, yəni 5-dən böyüdürsə, tezdən böl. Tak bölünməyənə qədər bölə-bölə get. Son o, o tapdığın cavabları topla. Bax biz burada 3 dənə cavab tapdıq və bunları topluyuram. 44 + 8 + 1 = 44 + 8 = 52 + 1 = 53. Yəni bu ədədin halısı isə 0-la bitir. 53 0-la. Yaxşı. 1-dən plana qədər soruşun. Gəl bir dənə də göstərəm 1-dən, eee, 1-dən biraz böyük edət deyim. 451-ə qədər. Arzu nə qədər edəndə sonu isə 0-la bitir. Ha, sant 451-i götürüb sadəcə 5-ə bölürəm, cavab olur 90, qalıq lazım deyil mənə. Görən 90 da 5-ə bölünür, 10 da bölünən 5-ə cavab olur 18, düzgəmi? 18 də 5-ə e bölünür görəm, çünki 5-dən böləndə 18-i 5-ə e böləndə cavab olur 3, qalıq nə lazımdır? Amma 3 artıq 5-ə e bölünmür, çünki 3 5-dən balacıdır və son. Onda işin bitir. Aldığın bu cavabları toplayıram. 90 + 18, 18 = 108, bu da 311. Demə 1-dən 451-ə qədər ardıcıl natural ədədlərin hasili 111 0 ilə bitir. Və son. İkinci tipi də təmiz öyrəndiniz. 1-dən falanə qədər deyəndə çətin bir şey var imiş, yox imiş. İndi Keçək 3-cü tipə. Bax, 3-cü tipə. 3-cü tip burada verilib, buna keçməyəcəm. Hələ bir dənə mən özüm sizə məsələ verəcəm, sonra ona keçsəm. 3-cü tip belə ola bilər. Biz 1-dən flana qədərdir deyirdik. İndi süzdən soruşa bilərlər, bu biraz çox asandır. Biz öyrənmistik 1-dən 90-a qədərdir, tutaq soruşanda bilirəm də, 90-ı bölürəm, flan-flan-flan gedir. Amma 1-dən soruşmur, sənə soruşur ki, hər hansı bir ədəddən, tutaq ki, 12-dən 98-ə qədər. 1-dən soruşmaq, 1-dən soruşanda o cürədsə, amma 12-dən 98-ə qədər soruşsa nə demək olar? Yenə də məntiqini deyim, sual asan deyəcəm. 1-dən 98-ə, 12-dən 98 elədirsən e, 12 ki, mən, mən 1-dən bütün ədədlər getmir. 98-ə qədər soruşsaydılar, bu ədədlərin hasilini, bu gün cavabını bilərdim. Amma 1-dən, daha doğrusu, 12-dən 98-ə qədər olan ədədlərin hasilini hələ bilmirəm. Öyrənməmişəm. Rasim öyrədmir mənə və bu müəllim öyrədmir mənə və özüm hələ bilmirəm amma mən özüm tapa bilərəm mənim nə razı mənim nə əliyən əvliyənə privaliya ehtiyacım yoxdur mən bütün bunları düşünürəm desək ki mən 1-dən 98-ə qədər tapa bilirdim amma 12-dən 98-ə qədər tapa bilmirəm bu üçün ki amma mən 1-dən 11-ə qədər tapa bilərəm də bax 12-dən də bir də 12-dən əvvələ gəlir 11 1 2 3 4 5 6 7 8 9 10 11 12 tapa 98 kim gedir də desək ki mən 1-dən neçəyə kimcilər tapa bilərəm bax 1-dən 98-ə qədər desələr tapa bilərəm əslində 1-dən 11-ə qədər desələr tapa bilərəm görəsən sənə başqa nə lazımdır 12-dən 98-ə qədər soruşanda, sən onda 1-dən 98-ə qədər olanları tap, sonra 1-dən 11-ə qədər olanı çıx. Bax, bu 1-dən 98-ə qədər deyil bütü. 1-dən 11-ə qədər olanı tapa biləsən axı sən. Çünki 1-dən 11-ə qədər tapa bilərsən, 1-dən 98-ə qədər tapa bilərsən. Çünki sən 1-dən sonrakı qədər də tapa bilirsən. 1-dən 98-ə qədər tapıb, sonra 1-dən 11-ə qədər olanı çıxsın, yəni bax bunları silsən çıxsın. Əlində hələ 12-dən 98-ə qədər olan qalır da. Deməli, buradan bizim praktiki olmun çıxdı. Biz 1-dən flana qədər tapa biliriksə, bunu da rahat tapa bilərik. 1-dən sonra isə ki 12-dən 98-ə qədər tap. 12-dən deyib bundan bir dənə az. Bir dəfə 1-dən 11-ə qədər tapırsan. 12-yə qədər yox. Başa düşdünüz? Bundan da məcə bir dənə az. Bir dəfə də 1-dən 98-ə qədər tapırsan. Adi bildiyin qayda ilə. 1-dən bilirsən axı sən. Sonra aldığın böyük ədəddən ki, cavabı çıxırsan. Bunu məntiqin dinləyə çıxıram, çünki bunu çıxıram ki, axırda əlimdə 12-dən 98-ə qədər olan qalsın buradan 11-ə e qədər necə tapcıyam? Bilirəm də 11 böl 5 cavabı belədir 2. Qəşə e bölürəm də 1-dən фона qədər deyəndə götürürəm bu ədədi 5-ə e bölürəm. 2 də 5-dən kiçik olduğu üçün daha bölmürəm. Burdan cavab oldu 2. Bax bunun cavabı. Keçdim buradır. 1-dən 98-ə e qədər deyəndə 98-i 5-ə e bölürəm, cavab olur 19, qalığı lazım deyil mənə. 19 də 5-ə e bölünür, cavab olur 3. 3 * 5 = 15, qalıq 4 lazım deyil mənə. Üstəki 5-dən kiçikdir, bölmür vəssalam. Bu da cavab. Yəni 1-dən 98-ə qədər e 22 sıfır var. 22, 19-a 3 toplandı 22 olur. Amma 1-dən 11-ə qədər e 2 sıfır var. Bu 22-dən 2-ni çıxırsan, vəssalam, 22-dən çıxırsan 2-ni cavab olur 20. Güldüz, bax burdan bura qədər 22 də nə sıfır əmələ gəlir, amma o 2 dənə sıfır burada əmələ gəldi, əslində 1-dən 11-ə qədər. E Mən 1-dən 98-ə kimi bir-birinə vuranı tapdım ki, 22 sıfır əmələ gəlir, amma 1-dən 11-ə qədər e 2 sıfır əmələ gəlir. Mən 12-dən soçuram. Ona görə 1-dən 11-ə qədər olan hissəni götürüb kesib atıram. Yəni 22-dən 2-ni çıxıram. Cavab olur 20. Ümumi deyən başa düşsün, o bir dənə də sual verim buna aid. Məsələn, e bu dəfə soysunlar bizdən 43-dən nə bilim 119-a qədər ardıcıl natural ədədlərin hasili necə 0-la bitir? Hasilin sonu necə 0-la bitir? Tram problemdir. Biz öyrənmişdik ki, 1-incini, əgər 1-dən deyirsə, bunları ikisini də 1-dən bir, şəkildə götürəcəm. Birinci 1-dən 42-yə qədər bundan bir dənə az, 42-yə qədər 1-dən 42-yə qədər ardınca fərqli ədədlə hasınıçı sıfırla bitirəni tapacağam. Sonra 1-dən 119-a qədəri tapacağam, 119. Bir dəfə 42-yə qədər, bir dəfə 119-a qədər. Sonra 119-a qədərdən 42-yə qədəri çıxsam 43-dən 119-a qədərində qalacaq. Vəssan, bir dəfə bunun bir dənə azına qədər tapıram, bir dəfə sona qədər tapıram, sonra da çıxıram. Bu qədər sadədir. Onda burada nə edincəm? 42 bölünsün 5 cavab olur 80 düzdür mü? 8 bölünsün 5 de cevap olur 1. Kalıqlara fikir vermeyelim de. de gel 1 de cevap oldu 9. Geldim bura. 119 böl 5 cevap olacak 23. Düzdür kalıq kalır 4. 23'ü de 5'e de cevap olacak 4. Kalıq kalır 3. Kalıq lazım demem. 4 de 5'ten kisi de artık 5'e bölünmür ki tezden bölüm. Ona göre de buradan cevabım çıkır 23 de gel 4 27. 43'den 119'a kadar soymuşlar. 27'den 9'u çıkıram cevap olur. 18. Versalam. İndi keçək e, bu çap yazıda olan suallara. Qələmi qırmızı edim. Eşdik. Demə yani biz bunla həll etmişdik, gəlmişdik bə ağ bura. Deyir ki, bütün iki rəqəmli ədədlər hansı nəsə sıfırla bitir. Bütün iki rəqəmli ədədlər deyəndə, sən bilirsən ki, iki rəqəmli ədədlər nəsədə başdır? 10-dan nəsədə bitir? 99-da Deməli sən nə 10-dan 99-a qədər ardıcıl natural ədədlərin hasil hasilini sonu necə 0 ilə bitir? Bunu soruşur. Ki, mən deyirəm ki, artıq mən bilirəm. Deməli 1-dən 10-a qədər tapmıram, amma bundan bir də az. Bir dəfə 1-dən 9-a qədər tapıcam, bir dəfə də 1-dən 99-a qədər soruş çıxıramdıram hasilı. 1-dən 9-a qədər 9 böl 5 cavab olur 1, qalığı lazım deyil, 1 də artıq 5-ə bölünmür, cavab burada 1 olur. 1-dən 99-a qədər də 99 bölünsün 5 cavabıdır 19 qalıq 19 5 95 yer qalıq 4 qalıq lazım deyil mənə 19 5-ə böldüyüm 19-u da 5-ə böləm cavab olur 3 3 vur 5 15 yer qalıq 4 qalıq o da lazım deyil mənə mən 19-la da 300 aldım cavabla toxunuram cavab olur 22 nə edəməliyəm 22-dən 1-i çıxmalıyam onu unutmuram 22-dən də 1-i çıxıram cavab olur 21 bu sualımın da cavabı hazırdır D bəndi Keçdik sonuncu suallarda artıq 3-dən sual var deyirsən burada. Qələmi qırmızı edeyim. Artıq bu tip suallar rahat başa düşür. 3 cür idi də göstərdim sizə. Birincidə ədədli verir, onda vuruqları ayıraraq 2-5 e, cütlüyünün sayına baxırsan. İkincidə 1-dən flana qədər soruşanda çox asandır, məntiqini də başa saldım. 5-ə bölüb-bölə gedirsən, sonra da 6-cı cavabları toplayırsan, da uzatmıram. Üçüncünü də göstərdim. E, Flandan-flana qədər deyəndə necə edirik? Mən deyirəm ki, artıq tam başa düşmüsünüz. Bax 18-dən 147-yə qədər. 18-dən 147-yə qədər. Artıq məndən qabaq susursunuz. 1-dən 17-yə qədər tapsam, bundan bir dənə az. Sonra 1-dən 147-yə qədər, sonra bundan onu çıxanda istədiyim cavab, yəni 18-dən 147-yə qədər cavab qalacaq. 1-dən 17-yə qədər də 17-ni 5-ə bölürəm, cavab 3 olur. 3 beşə bölünmür, beşdən balacıdır. Burda cavab 3 burada 1-dən 147-yə qədər tapanda 147-ni 5-ə bölcəm, cavab olacaq 29. Çünki 5 * 29-a vurananda 145 edir, qalıq 2 qalır, lazım deyil mənə. 29 özü də 5-ə bölünür, cavab 5 olur. 5 * 5 = 25, qalıq 4, lazım deyil mənə. Amma bu 5 özü 5-ə bölünür. Onda bu 5-i birdən 5-ə böləm, cavab 1. 1 də 5-ə bölünmür. Deməli aldığım cavabları burada toplayacam, cavab olacaq 35. 35-dən 3-ü də çıxmalı, unutmuram. 35 - 3 = 32. Hardadadır? D bəndində. Geçtik diğer sualam 27'den 218'e kadar. 27'den 218'e kadar. Erdilen 0 sıfırla bitir. Birinci 1'den 26'ya kadar tapacağım. Sonra 1'den neseye kadar? 218'e kadar. 26 böl 5 cevap 5 olur. Qalıq lazım diyorum. Ben. Ama bu 5 özü de 5'e bölünür diye 5'e de 5'e bölünürüm cevap 1 olur. Demek ki buradan cevap 6 olur. 1 artık 5'e bölünmürdü. Ona göre bölünmürüm. 1-dən 218-ə qədər tapanda 218-i 5-ə böləcəm, cavab olacaq 23. 20-si 5-ə böləndə 115 olur, qalıqda 3 qalır, lazım deyil mənə. 23 özü də 5-ə bölünür, cavab olur 4. 4 artıq 5-dən kiçikdir, 5-ə bölünmür. Onda bunun da cavabı 20 üstə gəlir 4, 27 olur. Nə edəməliyəm? 27-nin 6 çıxmağı da unutmuram. A, burada səhv etmişəm mənə, görürsüz? Deyirəm axı, al variantda baxanda, babanın e, qaydıram bura. 218-i 5-ə e böləndə 23 elə. Mən 118-i 5-ə e bölmüşəm. 218-i 5-ə e böləndə cavab 43 eləyir. 43 215-ə 43 eləyir. 43-ü də 5-ə e böləndə cavab 8 eləyir. 8-i də 5-ə e böləndə cavab 1 eləyir. Düzdürmü? Yəni indi bunları toplayaq. 43 + 8 51, budur 1 52. Ha hə, indi 52-dən 6 də çıxmağı unutmuruq. 52-6 cavab 46. Hardadır o da B bəndində. Yaxşıdır, variantlara baxanda gördüm belə ədədlərdir. Söz gördüm ki, mən 218-i beynində 118 kimi düşünmüşəm. Üzrlüsən. 36-dan 72-yə qədər ədədlərin hasını necə sualla qurtar? 36-dan 72-yə qədər əslində bax burda bu suallar biraz düz tərtib olunmur natural ədədlər deməli çünki 36-dan 72-yə qədə qədər üstü nə qədərdir? Var 36.1, 36.2, 36.3, 36.942 və s. Natural ədədlərin amma sadəcə suala baxanda başa düşürük ki, bu tip sualdsa belə deməli bunu soruşur, amma olmaz beləcə yazmaq əslində. Nə isə biz qaydağ sualımıza bu kitabdan götürmüşəm təbii ki, kitabın yazılışıdır. 36-dan 72-yə qədər soruşanda bizdən nə necə? Birinci 1-dən 35-ə qədər tapacam, bundan 1-dən aza qədər qələm yazmadan so 1-dən 72-yə qədər. Və salam. 1-dən 35-ə qədər e tapmasın. 35 böl 5 7. 7 də 5-dən böyükdür, bölürəm. Olur 1. 7-nə 1i e topla cavab olur burdan 8. 1-dən 72-yə qədər tapanda 72-ni 5-ə e böləcəm. Cavab olacaq 14. 14 də 5-ə e bölünür. Cavab olacaq 2. Bunları toplayanda olacaq 16. 16-dan da 8-i, yəni bundan bunu çıxacağıq. Cavab olacaq 8. 8 hardadır? B bəndində. Və salam. Ə, hasili sonu neçə sıfırla bitir mövsumda ümid edirəm ki, artıq bundan sonra nə sual çıxsa qabağınızda çox rahat şəkildə həll edə biləcəksiniz. Praktik yollarından 100% əminəm ki, yəni doğudan 100% əminəm ki, praktiki yolla öyrəndiniz 1-dən 5-ə, 1-dən falan ədəd formasını praktiki ilə 100% başa düşmüsüz, eləyəcəksiniz. Məntiqi isə mən ümid edirəm ki, bu bunun həlli qaydasını bilənlər var idi, amma Həlli qaydasını əzbərləyənlər çox idi. Ümid edirəm ki, bu video izaha baxandan sonra əzbərdən sıx bu işin məntiqini tutan deyəsən, 60-70 faiz adam artdı. Yəni video dərsi baxanlar ən azı 60%, 70% artıq məntiqini də başa düşdü. Məntiqini başa salmayım deyə belə deyək də, ə, biraz daha xoş gəlsənsin deyə bir başı praktiki yolları deyə bilərdim. Çünki çox vaxt izahlarda elə elələr bir vaşı fraksiyola edirlər. Hamsa baxan baxan adam riyazət zəifdirsə avtomatik daha, daha asan da qarşılayır ki, ha, praktiki yol da əladır. Məsələn, rəsmi danışdığı məntiqinə gələndə kimsə deyə bilər ki, çox qəliz hissələrə girdi, çıxdı, mənə eymə lazım. Amma yoxdur, riyazətin əslində məntiqi budur. Fraksiya öz yerində, fraksiya mən də deyirəm. Amma həmişə fikir veririm ki, birinci tam məntiqini dərk eləttdirməyə çalışıram, ən azından gücüm çatən qədər. Çünki riyaziatın məqsədi budur. Riyaziat əzbər deyil əslində. Yəni adı üstündə riyaziat əzbər deyil. Mən birinci mənim borcumdur. İkinci borcuma əlavəcə özümə xoş gələn bir bir şey belə əzbəri kimi deyim də. Birinci o məntiqini bir yerdə analiz edərək getdik. Riyaziat sorğulamağı xoş deyir. Bu niyə çıxdı burdan? Bu düsturu hardan çıxartdın rasim? Niyə 5-ə bölsən və, və s. Mən özüm olsam o sualları mənə başa salan insana verərəm deyə izah vaxtı o izahları verməyə çalışıram. Yenidirəm, amma kimsə qaçırsa yenə də məntiqdən ki, qaçmamalısınız. Məntiqdən qaçmayın. Həm necə süzdürə bilərsiz, başa düşə bilərsiniz. Amma beyin daha asan, konfort yerə getmək istirir bu hər səbəbdə daha asan seçimi seçmək istəyirsən. Hə? Amma o da daha asan seçim müvəqqətidir. Başa düşürsünüz? Məsələn, deyirəm də, kimsə mənə deyə bilər ki, rasim gəl 3 aylıq iş var, tam başı 300 südmə. Ayda 3000 maaş verirlər. 3 aylıq işdir. Atıram işimi, gücümü qeyrəm 3 ay orada işləyirəm. Bu maaş daha komfort və daha rahatdı, amma daimi değildi. 3 ay 3000-dən 900000 qazandım, oturdum evdə sonra. Amma bir də var ki, mən özüm bilirəm ki, məsələn, həyatın içindən deyirəm, o olan şey deyirəm. Mən özüm bilirəm ki, mən o 3 ay 3000-lik işə getməyib. 3 ay oturub tutaq ki, də deyirəm, mən öz gücümə riyaziyyatımı mükəmməlləşdirib 3 aydan sonra riyaziyyat hazırlığına, məsələn, başlasam, də ədədləri elə-belə verirəm. Mən ayına 3000 yox, 1500 qazana bilərəm, tutaq ki. Amma o mənim əlimdədir və ömürlük qazana bilərəm və onu artıra da bilərəm. E, Güzümü artırdıqca e, mənə daha çox güvəndikdə bunu artıra da bilərəm. Ən azı artmasa 1500 qalacaqdır. Hansı yaxşıdır? Bəli, konforta qaçanlar gəlib 3000-liyi seçib 3 ay orada işləyirlər. Amma daimi bir şey əldə etmək istəyənlər, üzü nəsə öyrənib onu daha az gəlirlə ömürlük gəlirində saxlayıb beynini dins. Heç kimin aslı olmadı nə müdürdən, nə flandan, nə peşəkardan. Onu demə istəyirəm. Praktik yol əladır. Amma yaddan çıxa bilər. Unuda bilərsən çünki mincür məsələ var, mincür praktika var, hamsını ezbərləyə bilməzsən. Birinci məntiqi öyrən, daha çox praktika öyrən, onda praktika bundan çıxmayacaq. Məntiqlə birlikdə öyrənsən heç vaxt yaddan çıxmayacaq. Və salam, yenə də dərsin axırında çox danışdım, üzrlü sayın, diqqətə görə çox sağ olun. Sağ olun, video dəstəyə həmişə like etməyi unutmayın. Sağ olun.